Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Səlamu aleykum və rəhmətullahi və barakatuh. İnnəl həmdəlilləhi nəhməduhu və nəstəinuhu və nəstəğfiruhu. ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد عزيز قيمتي قardeşler Aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhli beytinə və qiyamət gününə dək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası və rəkəti olsun. Əziz qardaşlarım, ən birinci Allah subhanahu və tealaya dua edib, ondan istəyirəm ki, Bizim bu məclisimizi bizə təşkil edən qardaşlardan Allah razı olsun. Allah subhanahu və teala onların malına, mülklərinə, ailələrinə bərəkət versin. Allah subhanahu və teala onları bu xeyirdə yarışmaq ayı olan, yaxşı işlər görmə ayı olan Ramazan ayında daima belə yaxşı xeyir əməllər etməyə müvəffəq etsin. Uca Allah onları Bu rəhmət ayından, bu məğfirət ayından çıxmamışdan qabaq günahlarını bağışlayıb, əff etsin. Əziz qardaşlarım, Allaha həmd olsun ki, Ramazan ayındayıq. Ayların sultanı, Allah Rasulü sallallahu aleyhi və səlləmin mübarək ay adlandırdığı rəhmət, xeyir, məğfirət, bərəkət ayı olan Ramazan ayındayıq. Uca Allah bu ay haqqında Qur'an-ı Kerimdə danışan zaman deyir ki, Əyyəmən məğdudət sayılı günlərdən ibarət olan bir aydır. Həqiqətən də Ramazan ayı uzun müddət gözləyirik. 11 ay gözləyirik ki, Ramazan ayına yetişək. Ramazan ayına çataq. Bu aya yetişib, bu aya çatdıqdan sonra görürsən ki, bu ay bizim aramızda heç də uzun müddət qalmır. Tez gəlib gedən qonaq olur. Ona görə də, əziz qardaşlar, Ramazan ayına yetişib, bu aya çatmaq əzəmətli nemətdir. Bizə uca Allahın böyük lütfüdür, fəzilətidir. Alimlər deyirlər ki, salih sələflər 6 ay Allaha dua edib deyərlərmiş ki, Allahım, bizi Ramazan ayına yetişdir. Allahım, bizi Ramazan ayına yetişdir. O aya çatdır. Həqiqətən də bu aya yetişmək böyük bir fürsətdir. Əzəmətli bir uğurdur. Amma bundan da böyüyü, bundan da üstünü bu ayı ibadətlərlə keçirməkdir. Bu ayı Allahın sevdiyi, razı qaldığı işlərlə keçirməkdir. Ramazana çatmaq budur. Yoxsa Ramazan hamıya gəlir. Bütün insanlara Ramazan ayı gəlir. Amma o insan ki, bu ayı Allaha ibadətlə, Allahın sevdiyi, razı qaldığı işləri görməklə, ən başda namazlarla, oruclarla keçirirsə, o həqiqətən də Ramazan ayına çatmışdır. Ramazan ayını dəyərləndirmişdir. Ən üstünü, ən fəzilətlisi isə bu aydan günahları bağışlanmış halda çıxmaqdır. Bu aydan günahları bağışlanmış halda çıxmaq. Çünki Ramazan ayı günahların bağışlandığı, günahların savab əməlləri ilə yandırıldığı bir aydır. O qədər bağışlanma üçün səbəblər qoyub ki, Allah subhanahu və teala. Baxın, hələm Ramazan ayı ilk gecəsi, Allah Teala cənnətin qapılarını açır. Yəni, sən əlini qaldırıb Allah Subhanahu və Teala'dan istəsən, istədiyini verəcək. Bağışlanma istəsən, səni bağışlayacaq. Tövbə qapısı, rəhmət qapısı, məğfirət qapısı hamısı açıqdır. Cəhənnəmin qapılarını da bağlayır.
insanları bu ayda cehennem odundan xilas edir. Şeytanları zəncirləyir. Azmış olan cinləri zəncirləyir ki, insanlara vəsvəsə verib onlara günaha sövq etməsin. Hər gecə bir nəfər carçı çağırıb deyir ki, ey xeyir istəyən, ey yaxşı iş görmək istəyən, bu da Ramazan ayı. Bu da 11 aydır gözlədiyin ay. İstifadə et bu aydan. Ey şər, ziyan əməl etmək istəyən, özünü saxla. Heç olmasa bu aya hörmət qoy. Günahları tərk elə. Digər 11 ayda etdikləri bu ayda eləmə. Bu ayın hörmətini saxla. Allahın Ramazanın hər gecələrində, başqa hədisdə gəlir, hər iftar vaxtı cəhənnəm odundan xilas eləyib bağışladığı bəndələri vardır. Bütün bu rəvayətləri oxuyandan sonra insan dərk eləyir ki, həqiqətən də Ramazan ayı elə bağışlanmaq aydır. Bu aya daxil olub, bu aydan bağışlanmamış halda çıxan insan necə mən xoşbəxtəm deyə bilər? Necə mən qurtulmuşam deyə bilər? Bu mümkündür. Dəyərli, möhtərəm qardaşlarım. Əlbəttə bu ayda bizlər Allah Subhanahu ve Taala'nın razılığını qazanmağa çalışmalıyıq. Gecəmizlə, gündüzümüzlə çalışmalıyıq ki, Allahın razılığını qazanaq. Ona görə ki, bir insan Allahın razılığına nail olsa, həqiqətən də Allahın rızasını qazansa, artıq o insan bu dünyada da xoşbəxtdir, ahirətdə də xoşbəxt olacaq. O insana ziyan, zərər, təhlükə üz verə bilməz. Daima əminamanlıqda olacaqdır. Təsəvvür eləyin, artıq Allah səndən razıdır. Artıq sən Allahın rızasına çatmışsan. Bundan böyük xoşbəxtçilik, bundan böyük sevinç, naliyyət, uğur ola bilərmi? Aləmlərin Rəbbi olan Allah səndən razıdır. Baxın, adi həyatımızda kimsə bizdən razı olanda nə sevinirik, elə deyirmi? Ata-anamız bizdən razı olanda sevinirik. İşlədiyimiz yerdə iş yerinin sahibi bizdən razı olanda, bizdən razı qalanda sevinirik, elə deyirmi? Bir də təsəvvür edin ki, aləmlərin Rəbbi, hər şeyi yaradan, ruzusunu verən, işləri idarə edən Allah səndən razıdır. Həqiqətən də əsr xoşbəxtçilik budur. İnsan Allah Subhanahu və Teala'nın razılığına necə nail ola bilər? Nələri etməlidir ki, Allah ondan razı qalsın? Əziz qardaşlarım, Quran və sünnəyə nəzər edən zaman görürük ki, bu yollar çoxdur. Allah Teala ondan razılığına nail olmağı ən böyük mükafat etmiş, Allahın razılığını qazanmağı ən böyük uğur etmiş, sonra da bizlərə rəhmət olsun deyə çoxlu yollar qoymuşdur. Yəni bir yol deyil ki, yorulmayaq. İki yol deyil ki, yorulmayaq. Hamımızın halına, vəziyyətinə uyğun yollar qoyub. O yolların hansınla getsən Allah Taala səndən razı qalacaq. Hansına bacarırsansa əməl etsən, Allah Subhanahu ve Teala səndən razı qalacaq. Dəyərli qardaşlarım, bu yolların ən birincisi Allah Subhanahu ve Teala'ya ibadət edib ona heç bir şeyə şərik qoşmamaq. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, İnnallaha leyarda lekum thalathan. Allah Teala sizin üçün üç əməldən razıdır. En te'buduhu ve la tuşriku bihi şey'a. Ona ibadet edesiniz, heç bir şey ona şerik koşmayasınız. Həqiqətən də insan Allah'a ibadet edib, ona heç bir şey şerik koşmadığı zaman Allah ondan razı qalır. Bu sənin yaradılma səbəbindir. Allah Teala səni ona görə yaratmışdır ki, va'buduhu ve la tuşriku bihi şey'a. Ona ibadet et. Heç bir şey ona şərik qoşma. Əziz qardaşlarım, Allahın razılığını qazanma əməllərindən ikincisi cəmaat olmaq, qardaş olmaq. Allahın ipindən, onun dinindən hamılıqla birlikdə yapışmaq. Allah Resulü sallallahu aleyhi ve sellem deyir, İnnallaha leyarda lekum thalathan. En te'buduhu ve la tuşriku bihi şey'a.
وَاَنْ تَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Allah Teala sizin için üç emelden razıdır. Allah'a ibadet edip ona hiçbir şeye şerik koşmayasınız. Allah'ın dininden hamılıkla mühkem yapışıp firgelere bölünmeyesiniz. Parçalanmayasınız. Cemaat olmak, kardeş olmak Allah Subhanahu ve Teala'nın sana razılığını getirir. Ama firgelere bölünmek, parçalanmak, hizbiçili gelemek seni Allah'ın gazabını getirecek. Uca Allah'ın gazabından xilas olabilmeyeceksen. Değerli kardeşlerim, Allah'ın razılığını getiren emellerden üçüncüsü, emir sahibini eşidip ona itaat etmek. Başsını, emir sahibini eşidip ona itaat etmek. Bu zaman Allah Subhanahu ve Teala senden razı kalır. İnna Allaha la yerda lekum thalathan en ta'buduhu ve la tushriku bihi şey'a ve en ta'tasimu bihablillahi cemian ve la tafarraqu. Ve başsını eşidip ona tabi olmak. Bu zaman insandan Allah Subhanahu ve Teala razı kalır. Emir sahibini eşitmek, ona itaat etmek, ona kulak asmak, aziz kardeşlerim, dinimizdendir, şeriatimizdendir. Allah Teala buyurur ki, ey iman getirenler, ey müminler, Allah'a itaat edin, Resul'a, elçiye itaat edin ve içerinizde olan emir sahiplerine itaat edip onları eşidin. Bu ümumi olarak ölçe başçısına aittir, hususi olarak ise her bölgenin başçısına, mesela rayonun icra hakimi, nesilde aksakal, ailede kişi, ata eşidip itaat etmek, ona kulak asmak. Ne kadar ki o sene Allah'ın razı kaldığı, Allah'ın sevdiği emelleri tövsiye edir, onu eşit, ona itaat et. Onun emrinden qırağa çıkma. Birden sene Allah'ın razı kalmadığı günah bir emeli tövsiye ederse, o işte ona güzeşte gitme. Ama diğer emellerde onu eşit, ona tabi ol. Onun daima adını güzel seç. İnsanlar arasında onun hürmetini sakla. Ona karşı insanları hareketlendirme. Cemaatin kalbinde ona karşı kin, küduret oyadma. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, kim başçını hürmetli tutarsa, onun hürmetini saklayarsa, Allah Teala da həmin insanı dünyada ve ahirette hürmetli eləyər. Onun hürmetini saklayar. Üç şəxsə hürmet eləmək Allah'a təzim eləməkdən sayılır. Müslüman aksakala, Kur'an-ı Kerim'i bilənə, bir de emir sahibinə. Bu şəxslərə hürmet eləyən şəxs Allah'a hürmet eləmiş sayılır. Ona göre de hətta alimler deyirlər ki, birden rehber özü icazı versə ki, məsələn, məni parodi eləyin. Elə deyir mi? Eləmək olmaz. Hətta özü icazı versə belə, özü gəlib baxsa belə, olmaz. Çünki onun heybəti, onun o uca məqamı Allah qorusun gözdən düşə bilər. Ona görə alimlər deyirlər ki, hətta rəhbərlə zarafat belə eləmək olmaz. Hətta onunla zarafat belə eləmək olmaz. Onun o məqamı, o şəni qorunsun deyə. Çünki rəhbərlər yer üzərində Allahın kölgəsidirlər. Yer üzərində Allahın kölgəsidirlər. Ki o hədisləri hər birimiz bilirik. Əziz qardaşlarım, Allahın razılığını gətirən əməllərdən biri də valideynə qulaq asmaq. Valideynin sözündən çıxmamaq. Valideynlərə qarşı mülayim, gözəl münasibətdə rəftarda olmaq. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, Allahın razılığı valideynin razılığından keçir. Allahın razılığı valideynin razılığından keçir. Allahın qəzəbi isə valideyni qəzəbləndirdikdən sonra gəlir. Ona görə də valideyni razı salmaq, valideyni daima əhval ruhiyyəsini xoş eləmək, onu eşitmək, ona qulaq asmaq Allahın sənə əmridir. Sonra uca Allah səndən razı qalır. O əməli yerinə yetirməklə.
Əziz qardaşlarım, Allahın razılığını gətirən əməllərdən biri də Allahın sənə bir əmri gələn zaman dərhal onu yerinə yetirməyə can atmaq. Onu sonraya saxlamamaq, onu gecikdirməmək, xeyirdə yarışmaq, o əməli icra etməyə can atmaq. Uca Allah Musa aleyhisselamın dili ilə deyir ki, وَعَجِلْتُ اِلَيْكَ رَبِّي لِتَرْضَى Ey Rəbbim, sənə tərəf tələstim ki, məndən razı qalasan. Sənə tərəf can attım, tələstim ki, məndən razı qalasan. Ona görə də əgər Allah subhanahu və teala sənə bir xeyir əməli etməyi asanlaşdırıbsa, rahatlaşdırıbsa, onu soruya saxlama. Onu yerinə yetir. Ona görə ki, sabah edərəm demək, bəlkə də gec olar. Sabah eləyərəm demək, bəlkə də gec olar. Alimlər deyirlər ki, əd-dünya thələfətu əyyəmin. Dünya üç gündən ibarətdir. Əl-əmsu, dünən. İşnəhu və lən yəudə. O dünəni artıq biz yaşadıq. Heç vaxt qayıtmayacaq. Əl-yəvmu, nəişuhu və lən yədumə. Bugün biz onu yaşayırıq, lakin davamlı olmayacaq. Əl-ğad, lə nədri eynə sənəkunu. Sabah, bilmirik biz sabah harda olacaq. Və lə tədri nəfsun, məzə təksibu qədə, və lə tədri nəfsun, bi eyyi ardın təmud. Sabah insan başına nə gələcəyini bilmir, harada dünyasını dəyişəcəyini də bilmir. Ona görə həyat bizim yaşadığımız bax bu gündür. Əl-insanu ibnul yevmi. İnsan yaşadığı günün oğludur. Yəni yaşadığı gündən ibarətdir. Dünən qaldı geridə. Sabaha isə umudumuz yoxdur. Ona görə də bu günü elə yaşa ki, sanki axırıncı günündür. Hansı salih əməllər ki, bilirsən, sabaha saxlama. Onu elə bu gün et. Vallahi, əgər sən Allah subhanahu və tealaya tərəf can atsan, qaçsan, Allah da sənə qaça-qaça gələr. Hamısı bu hədisləri əzbər bilirik. Fəstəbiqul xayrat. Xeyir işlər görməkdə bir-birinizə yarışın. Bunun xeyri sizədir. Baxın, Allah subhanahu və teala buyurur ki, وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِّنْ رَبِّكُمْ وَجَنَّةٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ اُعِدَّتْ لِلْمُتَّقِينَ Rəbbiniz tərəfindən bağışlanmağa və genişliyi göylərlə yer boyda olan cənnətə tələsin. Tələsin, sabaha saxlamayın. O cənnəti Allah müttəqilər üçün hazırlamışdır. Ona görə də dəyərli qardaşlar, biz xüsusən də bu xeyirdə yarışma ayı olan Ramazan ayında heç də salih əməllərimizi sonraya saxlamamalıyıq. Görsən ki, məsələn, qardaşlar olur, ibadət əhli olur, əşi Ramazanın axırında eləyərəm və ya saxlayım son 10 gündə eləyərəm. Belə qayda yoxdur. Xeyir əməli etməyə bugün imkanın varsa, bugün şəraitin varsa, elə onu bugün et. Sabaha saxlama. Ola bilsin, sabah gec oldu. Əksər məsələn görürük ki, Ramazanın axır 10 günündə nə qədər iftar olur. Bir də görürsən ki, bir şəhərdə 5 dənə qardaş iftar verir. Bilmirsən hansına gedəsən. Qalırsan, bilmirsən hansına icabət eləyəsən. Halbuki Ramazanın ilk 10 günləri boş idi. Bombalan boş qalmışdı. Heç kim ora can atmırdı. Dəyərli qardaşlar, ona görə də nəyə gücümüz çatır xeyir əməlləri sabaha saxlamamalıyıq. Həyat bizim yaşadığımız bax bu həyatdır. Allahın razılığını gətirən əməllərdən növbətisi salih əməllər etmək. Yaxşı, xeyirxah işlər görmək. Uca Allah buyurur, وَاَنْ اَعْمَلَ صَالِحًا تَرْضَاهُ Mən salih əməl etdim ki, Allahım, sən məndən razı qalasan. Sən məndən razı qalasan. Allahın razılığını gətirən əməllərdən biri də, dəyərli qardaşlarım, Allah yolunda malından, mülkündən nələrsə xərcləmək, sədəqələr vermək, kasıba-küsuba köməklik etmək, insanlara yaxşılıq etmək,
Xeyirxah insan olmaq. Baxın, uca Allah buyurur. وَمَثَلُ الَّذ۪ينَ يُنْفِقُونَ أَمْوَالَهُمُ بِتِغَاءَ مَرْضَاتِ اللّٰهِ وَتَثْب۪يتًا مِنْ أَنْفُسِهِمْ Allah'ın razılığını kazanmak ve güclü şəxsiyyət sahibi olmak için mallarını Allah'ın yolunda xərcləyənlərin məsəli, uca Allah, malı Allah yolunda xərcləməyi onun razılığını kazandıran, onun razılığını getiren əməllər arasında zikr etdi. İnsan nə verirsə versin, nəyə gücü çatır, qulpundan nə çıxırsa, verən zaman Allah ondan razı qalır. Və onu güclü şəxsiyyət sahib edir. Güclü insan olur. Heç də zəif yox, heç də aziz yox, güclü insan olur, əziz qardaşlarım. Sənin verdiyi miqdar önəmli deyil. Əsas sənin orada vermiş olduğu niyyətdir. Hər gün yer üzərinə sabah-sabah iki dənə mələk nazil olur. O mələklərdən birincisi dua eləyir ki, Allahım, sənin rızan üçün verənə sən də ver. Allahım, sənin rızan üçün verənə sən də ver. O biri isə dua eləyir ki, Allahım, verməyən adama sən də vermə. Mələklərin duası da şeyh. Dərhal qəbul olur, deyir mi? Onlar Allah subhanahu ve teala itayətdə, ibadətdə qullardırlar. Əsla asi olmurlar. Usanmadan, bezmədən ibadət edirlər. Sizcə onların duası qəbul olmaya bilərmi? İndi bu duaları sən seç. Mələyin Allahım verənə sən də ver duası mı? Yoxsa verməyənə sən də vermə duası mı? Verən nə rahat. Nəyə gücün satır? Miqdar önəmlidir. Əsas sən orada Allah üçün verməyindir. Baxın, baxın. Allah Resulü sallallahu aleyhi ve sellem bir gün məclisdə deyir ki, bir dinar 100 min dinarı keçdi. Dinar qızıldan olan pul vahididir. Sahabə deyir, ya Resulallah, necə ola bilər? Bir dinar 100 min dinarı keçsin. Belə şey olar. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, bir kişinin böyük bir var dövləti var idi. Böyük imkanı var idi. O gedir, o böyük var dövlətin arasından 100 min dinar götürür, Allah yolunda verir. Bir kişinin isə vur tut 2 dinarı var idi. O onun yarısını götürür, 1 dinarın Allah yolunda verir. Həmin o 1 dinar 100 min dinarı keçir, dəyərli qardaşlarım. Önəmli olan miqdar deyil. Önəmli olan sənin Allah üçün verməyindir. Əziz qardaşlarım, Allah subhanahu və teala'nın razılığını gətirən əməllərdən biri də insanların arasını barışdırmaq. Küslüləri barışdırmaq. Mehribansılıq yaratmaq. Bu Allahın razılığını gətirir. Uca Allah buyurur, Lə xayrə fi kəfirin min nəcvəhum. Onların danışıqlarının çoxsunda xeyir yoxdur. Onların danışıqlarının çoxsunda xeyir yoxdur. Sonra uca Allah 3 dənə danışığı oradan ayırır. İllə mən əmara bi sadəqatin, yalnız sədəqə verməyi tövsiyə edən danışıq, gəlin kiməsə köməklik eləyək, gəlin biraz yardım toplayaq, ehtiyac sahiblərinə yardım eləyək. Bu danışıq, əv mə'rufin, yaxşı işlər görməyi tövsiyə edən danışıq, gəlin bir yaxşı iş görəyin. Əv islahın beynənnəs, insanların arasını barışdıran danışıq. İnsanların arasını düzəldən barışdıran danışıq. Həqiqətən də bu kəlmələrdən, bu danışıqdan Allah razıdır. İnsan Allahın rızasını qazanır. Əziz qardaşlarım, Allahın razılığını gətirən əməllərdən biri də günahları tərk etmək. Günahları, yaramaz əməlləri, fasiqliyi tərk etmək. Ona görə ki, uca Allah pis iş görənlərdən razı qalmır. İçki içən, oğurluq eləyən, yalan danışan, siqaret çəkən, ibadət eləməyən insanlardan razı qalmır. Allah Taala buyurur, فَاِنَّ اللّٰهَ لَا يَرْضَى عَنِ الْقَوْمِ الْفَاسِقِينَ Allah Teala günahkar insanlardan razı qalan deyil. Ona görə də sən günahları tərk etmək ilə
Allah subhanahu ve teala'ya yaxınlaşmaq üçün çalış. Əziz qardaşlarım, Allahın razılığını gətirən əməllər çoxdur. Allahın səndən razı qalmasını istəyirsənsə, salih əməlləri artır. Yaxşı işləri gör. Əgər Allah səndən razı qalsa, sənə bərəkət verəcək, sənə köməklik eləyəcək, səni bütün sıxıntılardan, dardan xilas eləyib qurtaracaq, bu dünyada sən ən xoşbəxt, ən rahat insana çevriləcəksən. Ona görə də bizlər, bax bu ayı yaxşı istifadə edib, gözəl şəkildə dəyərləndirməliyik. Baxın, artıq 5 gün geridə qaldı. Görürsünüz, günlər gedir. 5 gün artıq geridə qaldı. Qalan günlərimizdən yaxşı istifadə eləyək. Bu Ramazanın əvvəlidir, axırında ibadətlərimi artıraram, belə qayda yoxdur. Bəlkə 6-cı günə qalmayasan, bəlkə Ramazanın ortasına yetişməyəsən, bəlkə Ramazanın axırına çatmayasan. Ona görə bu günüvü, bu Ramazanı elə yaşa ki, bəlkə də bu sonuncu Ramazandan günündür. Nə ki ürəyində xeyir işlər görməyin var, sabaha saxlama. Baxın, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, Əl-keyyisu mən dənə nəfsəhu və əmilə limə bə'dəl məvt. Ağıllı adam bugün papağın qabağına qoyub, özünü haqqı hesab edib, ahirət üçün hazırlıq görən adamdır. Vəl-acizu, zəif adamı isə, mən ətbə nəfsəhu həvəhə və təmənnə aləllahi əl-əməniyyə. Zəif adam isə nəfsinin istək və arzularının dalıca gedən, əşi sonra qılaram, sonra tutaram, sonra eləyərəm, sonra verərəm deyib, sonra da axırda Allah keçsin mənim günahımdan deyən adamdır. Belə olmur. Əgər sən Allahın razılığını istəyirsənsə, ahirətə iman gətirmirsənsə, onda yaxşı əməllər et. Salih əməllər et, Allaha günah olan, asi olan əməlləri tərk et. Bu zaman həqiqətən sən bu həyatı yaşamış sayılırsan. Allah və Rəsulunun əmri bizə həyat verən əmrlərdir. Orada bütün faydalar bizədir. Bütün əmrlərin xeyri, bütün halalların xeyri faydası bizədir. Eləcə də qadağalara baxın, günahlara baxın, çəkinməkdə bizim üçün fayda vardır. Allah Teala buyurur ki, Yə əyyuhəlləzînə əmənu stəcibu lilləhi və lirrasuli İzə dəəkum Limə yuhyikum. Ey iman gətirənlər, Allah Rasulu sizi Allahın və Rasulunun əmrinin eşitməyə, tabi olmağa dəvət edən zaman o həyat verən əmrlərə qulaq asın. Həqiqətən də Allah və Rasulunun əmri buyruğu sizə həyat verir. Sizi yaşadır. Heç də sizi zəiflədib, gözdən salmır. Ona görə ki, İslam dini, onun əmirləri, onun buyruqları bizi ucaldır, bizi yüksəldir. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, İslam insanı ucaldır, onu hörmətli edir. Əksinə gözdən salmır, onu zəiflətmir. Baxın, bir gün Həzrəti Ömər radiyallahu anhu, Əbu Ubeydə İbnül Cərrah ilə Şama gəlirlər. Artıq Şam fəth olunub, onun açarların təhvil almağa. Gəlirlər, çatırlar, bir dənə çaydan keçəndə Ömər radiyallahu anhu düşür, şalvarının balaqlarını qatdalayır, çaydan ayağı palçığa bata piyada keçir. Əbu Ubeydə İbnül Cərrah deyir ki, Ya əmir əl-müminin, niyə belə eləyirsən? Mən qorxuram ki, bu ölkənin cəmatı səni belə ayağı palçıqlı görüb, sənə hörmət qoymasınlar. Ömər radiyallahu anhu, Həzrəti Ömər, Allah ondan razı olsun, deyir ki, ay Əbu Ubeydə, kaş bu sözü səndən başqası deyərdi. Sən bilmirsənmi ki, Allah bizi İslamla ucaldıb, İslamla hörmətli edib, ən geridə qalmış qövm idik, ən geridə qalmış cəmaat idik. Hamı bizi aşağı görürdü. Allah bizi elə bir nimətlə ucaltdı ki, nə qədər ki ucalığı, adı sanı, hörməti, İslamda orada olan əməllərdən qeyrisində axtaracaqıq, namazdan, orucdan, sədəqədən, yaxşılıqdan, valideynə eşitib itaat etməkdən,
duadan, zikirdən başqa bir şeydə üstünlük axtaracağıq, Allah Teala bizi alçaldacaq ki, ucalmayacaq. Həqiqi üstünlük namazda üstün olmaqdır. Həqiqi üstün adam gecə namazlarını qaçırmayan adamdır. Sədəqələr verən adamdır. Əsl güclü adam odur. Əsl güclü adam malından verməyi bacarandır. Almağa nə var ki? Almağa nə var ki? Əsl güclü adam verən adamdır. Baxın, nə dedi Allah Subhanahu taala? Və təsbitən min enfusihim. Onların nəfslərini gücləndirən əməl. Həqiqətən də Allah yolunda vermək insanı güclü edir, qüvvəli edir. Şücayətli olur. Ona görə alimlər sədəqəni adlandırır ki, cihadın növlərindən biridir. Hər adam onu eləyə bilməz. Hər adam cihada gedə bilər, xeyr. Eləcə də hər adam onu eləyə bilmir, əziz qardaşlarım. Bütün namazlar, zikirlər, oruclar gəlib ki, insan ucalsın, əksinə zəifləməsin. Ki, bəzi insanlar bunu zəiflik kimi başa düşsələr də, əslində bu belə deyil. Sən Allah üçün ibadət elə, əməl elə, sən gül ol, Allah səni heç vaxt yerdə qoymaz. O gülü gəlib bir gün o yerdən götürəcəklər. Ayaq altında qalmayasın. وَلَيَنْصُرَنَّ اللّٰهُ مَنْ يَنْصُرُهُ Allah ona köməklik eləyənə köməklik edər. Allaha köməklik etmək nə deməkdir? Allahın bizim köməkliyimizə ehtiyacı yoxdur. Yəni kim Allah üçün ibadət eləyər, Allahın dininin yayılmağına səbəb olarsa, Allah Taala o adama köməklik eləyər. اِحْفَذِ اللّٰهَ يَحْفَزْكَ Allahı qoru, Allah da səni qorusun. Ya eyyuhallazina amanu ey iman gətirənlər. İn tansurullaha yansurkum. Əgər siz Allah'a köməklik etsəniz, Allah da sizə köməklik edər. Və yuthabbit aqdamakum. Ayaqlarınızı isə möhkəm eləyər. Heç vaxt sürüşməzsiz. Görün, nə rahat. Allah'a köməklik etmək. Nəyi bacarırsan, Allahın dininin yayılmağına, insanların ibadətə, hidayətə, İslam'a gəlməsinə səbəb olmaq. Nəyi bacarırsan, Allah Taala sənə köməklik edəcək. Allah da səni qoruyandan sonra, köməklik edəndən sonra kim sənə mani ola bilər? Kim sənə zərər, ziyan toxundura bilər? Heç kəs. Və kənə haqqan əleynə nuncil müminin. Möminləri xilas eləyib qorumaq bizim üzərimizə haqqdır. Allah Subhanahu və Taala deyir ki, bizim üzərimizə haqqdır. Mömini qoruyub onu saxlamaq. Allah Subhanahu və Taala'dan istəyirəm ki, bizi öz himayəsinə aldığı qullarından etsin. Bizi qoruduğu, bizi saxladığı, bizi sabit etdiyi, bizdən razı qaldığı bəndələrindən etsin. Allah Subhanahu və Taala bizləri bu rəhmət, bu bağışlanma, bu məğfirət ayından günahlarımız bağışlanmış halda çıxarsın. Allah Taala yenə qardaşlardan razı olsun. Bu gözəl məclisi təşkil ediblər. Uca Allahdan istəyirəm ki, həmişə oruç tutanlar onların surfalarında iftar açsınlar, onların yeməyən yaxşı adamlar yesin, mələklər onlara xeyir dua eləyib, Allahdan bağışlanma istəyib salavat desinlər. Allah Taala hamınızdan razı olsun. Subhanəkə Allahümmə və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfirukə və ətubu iləyik.